sakinlərinə söz verdiyiniz kimi burada tikilən hansısa bir obyektin tikilmə üsuluna tamaşa etmək üçün gəlmişəm. Bu yəqin ki, Bakının yeni simvollarından biri olacaq. Hətta Xeops ehramı yoldan kənarda tikilib, lakin bu düz yolun qırağında tikilib. Göründüyü kimi bu yol iki zolaqlıdır, yəni iki gedən iki gələndir və əgər bu ticarət mərkəzidir və ya nədirsə, onun qabağında bir sıra avtomobillər dayanandan sonra ikinci sıra avtomobillər getməkdə çətinlik çəkəcəklər. Məsələn, bu avtobus kimi artıq ikinci sırada dayanır. Hələ pik saatı deyil, saat 12-yə qalıb 25 dəqiqə. İndi siz ekranlarınızda, özür istəyirəm, indi siz ekranlarınızda ikinci nəkərləsinin maddələrini görəcəksiniz ki, əslində, hər hansı bir tikinti obyekti yolda neçə metr məsafədə və nə qədər boş məsafədə çəkilməlidir. Vəziyyət belədir. Düz yolun qırağında tikilir. Yəqin ki, bu barədə də Binəqədi rayon icra hakimiyyətinə müraciət edəcək ki, görək nə obyekti, nə üçün tikilir və necə tikilir.